Sumqayıtda qripə yoluxan 16 yaşlı yeniyetmə ölüb. Hadisə bu gün səhər saatlarında baş verib. Sumqayıt şəhəri Yaşıl Dərə qəsəbəsində yaşayan 2008-ci il təvəllüdlü Sadiqov İlqar Elyaroğlu bu gün səhər saatlarında qəfil dünyasını dəyişib. Məlumata görə İlqar Sadiqov dünən qripə yoluxub. Bu gün səhər saatlarında o yaşadığı evdə qəfil dünyasını dəyişib. Zakatalada ağır yol qəzası baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, oktyobrun 14-ü saat 10-radələrində Zakatala rayonunun Aşağı Tala kəndi ərazisində Bayram Heydərovun idarə etdiyi VA 21 06 və Fikrat Əliyevin idarə etdiyi VA 21 011 markalı avtomobillər toqquşub. Nəticədə VA 21 06-dakı sərnişin, 1960-cı il təvəllüdlü Zakatala şəhər sakini Bilalova yeganə məhərem kəsi aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Müxtəlif dərəcəli bədən xəsarətləri alan hər iki sürücü və VAZ 2106 markalı avtomobildəki iki sərnişin Gülnar Heydərova eləcə də 2017-ci il təvəllüdlü bir az yaşlıq xəstəxanaya yerləşdiriliblər. Faqla bağlı cinayət işi başlanılıb.